Yaradılış 48-ci fəsil. Yaqubun Efraimə və Menahşeyə xeyir dua verməsi. Bir müddət sonra Yusifə dedilər, atan xəstədir. O iki oğlunu, Menahşe və Efraimi özü ilə götürdü. Yaquba xəbər verib dedilər, budur, oğlun Yusif yanına gəlir. İsrail gücünü toplayıb yatağı üstündə oturdu. Yaqub Yusifə dedi, külli ixtiyar Allah Kənan torpağında olan Luzdan mənə göründü və xeyir dua verdi. O mənə belə dedi, bax, mən səni bəhərli eləyib nəslini çoxaldacağam. Səndən çoxlu xalq törədəcəyəm. Səndən sonra bu torpağı övladlarına əbədi mülk olaraq verəcəyəm. İndi sənin yanına Misrə gəlməzdən əvvəl Misir torpağında doğulan iki oğlun da mənimdir. Efraim və Menahşe, Ruvenlə Şimeon kimi mənimki olacaq. Onlardan sonra sənin üçün doğulan uşaqlarsa səninki olacaq. Öz miras torpaqlarında qardaşlarının adları ilə qeyd olunacaq. Mən Paddandan gələndə, Kənan torpağında Efrataya yaxın yerdə Rəhlə yanımdaca öldü. Onu elə orada, Efrata yolunda, yəni Betlexemdə bastırdım. İsrail Yusifin oğullarını görüb dedi, bunlar kimdir? Yusif atasına dedi, Allahın burada mənə verdiyi oğullarımdır. İsrail dedi, onları yanıma gətir, xeyir dua verim. İsrail artıq qocalmış, gözləri zəifləmişdi və görə bilmirdi. Yusif oğullarını atasının yanına apardı və atası onları öpüb qucaqladı. Sonra İsrail Yusifə dedi, düşünmürdüm ki, üzünü bir də görərəm, amma Allah mənə sənin övladlarını da göstərdi. Yusif övladlarını atasının dizləri yanından kənara çəkib, onun qarşısında üzünü yerə qoyaraq səcdə elədi. Sonra oğullarını götürüb Efraimi sağ əli ilə İsrailin sol tərəfinə, Menahşeni isə sol əli ilə İsrailin sağ tərəfinə çəkərək ona yaxınlaşdırdı. İsrail əllərini çarpaz uzatdı. Sağ əlini kiçik olan Efraimin, sol əlini isə Menahşenin başına qoydu. Menahşe ilk oğlu olduğuna baxmayaraq, İsrail əllərini qəsdən dəyişdi. İsrail Yusifə xeyir dua verərək belə dedi, atalarım İbrahimin, İshaqın xidmət elədiyi Allah, bu günə qədər mənim qayğıma qalan Allah, məni bütün pisliklərdən xilas eləyən mələk, qoy bu uşaqlara da xeyir dua versin. Onlar mənim adımla, atalarım İbrahim və İshaqın adı ilə çağırılsın. Yer üzündə çoxaldıqca çoxalsın. Yusif atasının sağ əlini Efraimin başına qoyduğunu gördü və bu onun xoşuna gəlmədi. O atasının əlini Efraimin başından götürüb Menahşenin başına qoymaq istədi. Buna görə də atasına dedi, ata, ilk oğul Menahşedir, sağ əlini onun başına qoy. Belə düz deyil. Lakin atası istəməyib dedi, bilirəm oğlum, bilirəm. Menahşenin nəslindən də böyük bir xalq olacaq. Amma kiçik qardaşından daha böyük bir xalq törəyəcək. Onun nəslindən çoxlu millətlər yaranacaq. O gün İsrail nəvələrinə xeyir dua verərək dedi, İsrail nəsli, qoy Allah səni Efraim və Menahşe kimi eləsin deyərək sizin adınızla xeyir dua verəcək. Yaqub beləcə Efraimi Menahşedən üstün tutdu. İsrail Yusifə dedi, artıq mən ölürəm, amma Allah sizlə olacaq. Sizi atalarınızın torpağına qaytaracaq. Sənə qardaşlarından bir payda artıq olaraq Şekemi verirəm. Onu mən Emorluların əlindən qılıncım və kamanımla almışam.